Sabahınız xeyirli olsun əziz tamaşaçılarımız. Xoş gördük sizləri. Sağlıqlanın bu saat olan buraxılışında biz xorultu problemi haqqında danışacağıq və studiyamızın qonaqları Mərkəzi Klinika Qulaq Burun Boğaz Şöbəsinin müdiri atolaringoloq doktor Aybəniz İbrahimova və Mərkəzi Klinika Yuxu Mərkəzinin müdiri tibb elmləri doktoru professor Yusif Nağıyevdir. Xoş gəlmişsiniz. İlk sualım Yusif bəy olacaq. Yusif bəy, xorultu ümumiyyətlə nədir və xəstəlik sayılırmı? Xorultu çox ciddi problemdir. Yaşdan asılı olmayaraq hər bir yaş qrupasında rast gəlinir. Uşaqlarda, yeniyetmə yaşında, məktəblilərdə, eyni zamanda da yaşlı adamlarda. Xorultunun səbəbi bu tənəffüs yollarda darlıq olduğuna görə yumşaq damaq səviyyəsində dilçək adlanan bir üzvünün trakeaya girişdə divarlara toxunmasına səbəbindən əmələ gələn bir səsdir. Və hal-hazırda baxmayaraq ki, son belə deyək, 10 il ərzində aparılan tədqiqatlar göstərib ki, bu ciddi xəstəlikdir. Bizim cəmiyyətimizdə hələ ki, bunu xəstəlik kimi qəbul etmirlər, amma beynəlxalq təşkilatların rəyinə görə bir mənalı bu xəstəlikdir və ciddi xəstəliyin simptomu olduğunu təsdiq eləyiblər. Yəni deyirsiniz ki, xorultu əslində doğrudan da bir xəstəlikdir, həm də deyirsiniz ciddi bir xəstəlikdir və təbii ki, əgər xəstəlik varsa, həkimə müraciət olmalıdır. Ancaq nədənsə Azərbaycanda çox maraqlıdır ki, xorultunu belə də bir ciddi problem və xəstəlik kimi hesab etmirlər və həkimə müraciət etmirlər. Əslində müraciət edilməlidir və bu xəstəlik müalicəsi necə aparılır? Müalicəsinin bir neçə yolları var. Fəsadlaşmamış xorultunun dərman vasitələri var, cərrahi əməliyyatlar növləri var, cürbəcür. Onlar haqqında yəqin ki, Aybəniz xanım danışacaq. Amma eyni zamanda yuxarıda qeyd etdiyim kimi, əgər xorultu ciddi xəstəliyin, yuxu apnoenin simptomudursa, mütləq yuxu testi aparılmalıdır və orta ağırlıq, ya ağır dərəcəli apnoe, yuxu apnoe sindromunun diaqnozu qoyulursa, CPAP adlandıran CPAP terapiya müalicəsi mütləq lazımdır. CPAP nədir ki, abreviatura Continuous Positive Air Pressure deyilən bir müalicədir. Yuxarı tənəffüs yollarda cürbəcür cihazlarla, burada göstərdiyimiz, gətirdiyimiz cihazlarla müsbət təzyiqi yaratmaqla, süni ventilasiya verməklə tənəffüs yollarını açmaq, xorultudan insanı azad eləmək və onun ağırlaşma dərəcəsi olan yuxu apnoe sindromunun müalicəsidir. Amma onun cərrahi əməliyyatları da var, onun ətrafında yəqin ki, Aybəniz xanım. Bəli, biz müalicəsi haqqında danışmamışdan öncə mən tamaşaçılarımızın nəzərinə çatdırmaq istəyirəm ki, Mərkəzi Klinika 31 may tarixinədək Azərbaycanda unikal yuxu testinə 50% güzəşt elan edir. Doğrudan həkimlərimiz qeyd edir ki, belə deyək, xorultu əslində bir xəstəlikdir və bu xəstəlikdən müalicə üsulları da var. Müraciət etmək lazımdır. Yəni, bir daha qeyd edim ki, biz xorultu problemi haqqında danışırıq. Studiya nömrəmiz 562-16-61 nömrəsidir. Əgər sizdə də belə bir problem varsa, studiyamıza zəng edərək həkimlərə suallarınızı ünvanlaya bilərsiniz. Bəlkə müalicəsinə keçməmişdən öncə biz xorultunun insan orqanizmasına törədəcəyi problemlər haqqında danışaq. Nə kimi fəsadlar verə bilər? Buyurun. Xorultu adətən artıq bədən çəkisi olan insanlarda rast gəlinir daha çox və statistikaya görə əgər uşaqlarda bunun səbəbi yuxarı tənəffüs yollarda anatomik qüsurlardırsa, yaşlı qrupada 60 yaşından yuxarı olan insanlarda 70%-i xoruldayır. Bunlar bədən çəkisinin artıq olması daha çox səbəbləridir. Eyni zamanda da bunun fəsadları nə ola bilər? Arterial hipertenziyası, yəni insan səhər yuxudan durur, baş ağrısı ilə, yuxarı təzyiqlə, şəkərli diabet, ikinci tipli şəkərli diabetin törədicisi kimi qiymətləndirir dünyada. Metabolik sindromu, eyni zamanda da yenə yuxarıda qeyd etdiyim üçün, əgər xorultu ciddi xəstəliyin simptomudursa, yuxu apnoe, obstruktiv yuxu apnoe sindromunun işarəsidirsə, obstruktiv yuxu apnoe sindromu yuxuda qəfil ölümə səbəb ola bilər, miokard infarktına səbəb ola bilər, beyin insultuna səbəb ola bilər. Bu çox ciddidir. Eyni zamanda da xoruldayan insan bunu hiss eləmir, yəni yuxuda. Yəni yatanda, səhər duranda soruşsanız heç nə deməyəcək. Amma yanındakı ailə üzvləri ciddi əziyyətlər çəkirlər. Yəni depressiya, nevrozlar, baş ağrısı, hipertenziyası, halsızlıq və hətta beynəlxalq ədəbiyyatda qeyd etdiyi kimi Avropa ölkələrində, xüsusilə İngiltərədə nigahların pozulmasının səbəblərin pozulmasıdır. Yəni, üçüncü yerdədir bu səbəb, xorultu kimi.
göstərilir. Ona görə bu fəsadları nəzərə alaraq hipertenziyanı, şəkərli diabeti, metabolik sindromu mütləq xorultunun səbəblərini araşdırmaq və onların müalicəsini eləmək lazımdır. Yəni ki, xoruldayan insanlar həm öz orqanizmlarına zərər verirlər, belə deyək, həm də ətrafdakıların da doğrudan ciddi bir problemlərinə səbəb ola bilərlər. Nevrozlar yarana bilər, hətta ingahların pozulmasına belə gətirib çıxara bilər. Ona görə əgər xoruldayan insanlar varsa, mütləq bu problemdən azad olmalıdır və necə azad olmalıdır? Buyurun, Aybəniz xanım. Belə deməli, xoruldayan insanlar niyəsə əsasən qulaq-burun-boğaz həkimlərinə müraciət edirlər ki, məsələn, burun əməliyyatı olmaq üçün gəlmişəm. Səbəb nədir? Pis nəfəs alırsan. Yox, ona görə ki, xorulduyuram. Yaxınlarım belə söyləyir. Bu xəstənin burnunda ola bilər ki, problem olsun və yaxud olmasın. Amma o əgər xorultu və gecə boğulmalarının əlaməti kimi bütün günü yuxuculluqda qeyd eləyirsə, bir arterial təzyiqin yüksək olmasında qeyd eləyirsə, yaxınları da əgər söyləyirsə ki, bəli, bütün gecəni xoruldayır və bəzi anlarda xorultu kəsilir və bir neçə dəqiqə və yaxud bir neçə saniyə xəstənin tam nəfəs almadan boğular kimi bir halı var. Bu, əlbəttə ki, ağır bir xəstəlikdən, apne xəstəliyindən xəbər verir. Belə xəstəni əlbəttə ki, əməliyyata almaq təhlükəlidir. O nöqteyi nəzərdən ki, bu xəstələrdə əməliyyat effekt verməyə bilər. Xəstə, yəni əməliyyat keçirdib, amma xorultu və gecə boğulmaları ondan sonra da davam eləyə bilər. Ona görə belə xəstələri, güclü xorultusu və gecə boğulmaları olan xəstələri əlbəttə ki, birinci yuxu laboratoriyasına və yuxu testinə göndərməliyik. Amma bir də onu söyləmək istəyirəm ki, bu xəstələr ola bilər tək qulaq-burun-boğaz həkiminə deyil, misal üçün, çox artıq piylənməklə əlaqədar endokrinoloqa müraciət eləsin. Səbəblərdən biri, bax, bu xorultu və gecə boğulmaları olsun. Baş ağrısı səbəbləri, yuxusuzluq səbəbi ola bilər. Nevropatoloqa getsin ki, səbəbi bu ola bilər. Arterial təzyiqlə əlaqədar və yaxud ürəkdə ritm pozğunluğu ilə əlaqədar kardioloqa müraciət eləyə bilər. Ona görə həm də həkimlərin də nəzərinə çatdırmaq istəyirəm ki, əgər xəstənizdə həm də bu sadaladıqları şikayətdən başqa gecə xoruldamaları və boğulmalar varsa, mütləq yuxu laboratoriyası ilə əlaqə yaratsınlar. Və çox maraqlıdır ki, yuxu laboratoriyasına müraciət olunsa, doğrudan da bu xorultunun səbəbi aşkarlanırmı və necə aşkarlanır? Çox maraqlıdır. Bax, bu haqda bizə məlumat verəsiniz. Çünki Mərkəzi Klinika 31 may tarixinədək, bir daha qeyd edim, Azərbaycanda unikal yuxu testinə 50% güzəşt elan edir və bundan necə yararlanmaq lazımdır? Kim istərsə cavab verə bilər. Buyurun. Yuxu testinə bu aksiya keçirdiyinə görə Ulu Öndərimizin 90 illik yubileyi ilə əlaqəli və Respublika günü qarşıdan gələn Respublika günü ilə əlaqəli mən fürsətdən istifadə edərək klinikanın rəhbərinə də təşəkkür etmək istəyirəm burada. Çünki yuxu testi xarici ölkələrdə bizə də müraciət edənlər bunu danışır, özümüz də gedib görürük. Çox baha qiymətinə aparılır və bunun da səbəbi ondan ibarətdir ki, yuxu ərzində monitorlanma üsulu ilə bir neçə fizioloji parametrlərin müayinəsi aparılır, tək yeri palatada, yüksək şəraitdə, yəni çox ciddi avadanlıqla. Bu baxımdan test çox bahadır. Digər ölkələrdə, Türkiyədə, Rusiyada, İsraildə, Şveysariyada, Avropa ölkələrində. Azərbaycanda yenə də buna baxanda ucuzdur, müqayisəli şəklində. Amma indi də 50% indirim, yəni yəqin ki, heç bir klinikada belə bir indirimlər verilmir. Bu baxımdan çox önəmlidir. Testlər necə aparılır? Testlər aparılır, polisomnografiya testidir, elektrodlar qoşulur. Yəni, oksigen təminatının, ürək fəaliyyətinin, tənəffüs funksiyasının, beyin fəaliyyətinin öyrənməsidir. Faktiki olaraq insan yatır, amma 8 saat ərzində onun bütün bədənin fizioloji parametri monitorlanma aparılır. Tibb bacısı izləyir bu parametrləri, səhər isə testin cavabları hazırlayır və oksigen emməsi, desturasiya deyilən bir amillər aşkar olunanda, tənəffüsün dayanması epizodlar, boğulma yuxuda və yaxud da asfiksiya tibbi dilində desək, yəni amillər ortaya çıxırsa, diaqnoz yuxu apnoe qoyulur, xoruldamanın fəsadlaşması kimi və o zaman da ya cərrahi əməliyyata mütləq biz QBV həkimə öncədən yönləndiririk xəstəni. QBV həkimlərimiz də dəyərləndirirlər vəziyyətini. Əgər ciddi anatomik qüsurlar varsa yuxarı tənəffüs yollarının səviyyəsinə, udlaq səviyyəsində,
onda cərrahi əməliyyat göstərişdir. Yox, əgər bunlar yoxdursa, CPAP terapiya deyilən ki, o cihazlar burada göstərilir. Bəli, burada bəzi cihazlar var. Mən elə deyəcəkdim ki, Yusif bəy, siz xorultunu bu cihazlarla müalicə edirsiniz. Necə edirsiniz? Çox maraqlı bir, belə deyək, cihazlardır. Burada əgər istəsəniz, tamaşaçılarımıza da məlumat verərdiniz. Müalicə nədən ibarətdir? Gecə ərzində, yəni pasiyentə xüsusi proqramlaşdırılmış cihazlar verilir, maska ilə bir yerdə. Germetik olaraq buruna taxılır bu maskalar. Çox yumuşaq, çox müasir, yəni materiallardan Avropanın, Amerika istehsal olan maskalardır, cihazlardır. Burada da biz gətirmişik bir Almaniyanın cihazı, bir də Türkiyənin cihazı. Yəni bu cihazlar yenə dediyim kimi insanın tənəffüsünü ölçərək, nəfəs dayanan kimi, apnoya baş verən kimi cihaz işə düşür və nəfəs yollarını açır. Faktiki olaraq beyin o zaman oyanmır, oksigen qanda düşmür, ürək naqruzkaya düşmür, yəni gərginliyə düşmür, təzyiq qalxmır, qan qatılaşmır və o yuxarıda saydığım fəsadlar, arterial hipertenziyası, beyin insultu, miokard infarktı, trombozlar və s. kimi fəsadlar aradan qaldırılır. Çox möcüzəli bir müalicədir. Çünki heç bir müdaxilə ilə bədənə, balaca bir kiçik bir maska ilə, balaca bir cihazla, ağıllı bir cihazla biz faktiki olaraq bu xəstəliyi müalicə edirik. Eyni zamanda kiçik bir cihaz da gətirmişik, ambulator şəraitdə yeni aldığımız bir cihaz da Almaniyadan. Keçən ildə istehsal olunmuş bir cihazdır. Yəni xəstəxanaya gəlmədən də biz bu diaqnostikanı apara bilərik. İnsanın oksigeni ölçən bir cihazdır, tənəffüsü ölçən bir cihazdır. Amma müalicə üsulları dediyim kimi bunlardır. Burada bizim yəni görüntülərimiz də var idi. Onlara da bəlkə birazdan ekranlara gələcək görüntülər, görüntülərin üzərində danışacaq. Çox maraqlıdır ki, ümumiyyətlə xorultu və apnoya, bunlar bir-birindən, yəni apnoya olduqda xorultu əmələ gəlir, yoxsa xorultu olduqda apnoya əmələ gəlir? Çox maraqlıdır. Yaxşı sualdır. Yəni xorultu qeyd etdiyim kimi apnoyanın işarəsi ola bilər. Çünki xorultu artıq norma deyil. Hissəvi daralmadır yuxarı tənəffüs yollarda, ona görə bu səs əmələ gəlir. Amma əgər fasiləli xorultu müşahidə edilirsə, adətən ailə üzvləri bizə bundan xəbər verirsə, deməli, insan əgər xoruldamır, deməli, nəfəs salmır və nəfəsi dayanır. Ona görə xorultu olan insanlarda apnoyanın ehtimalı daha yüksəkdir və xoruldayan insanların sırasında, ona görə bütün bu dəqiqə, əgər siz açsanız xarici klinikaların bu sahə ilə məşğul olan bölmələrin görüntülərinə, orada birinci növbədə yazılır ki, xorultu insan üçün təhlükəlidir. Təhlükəlidir, bəli. Ona görə əgər bu simptom varsa... Və görüntülərimiz də gəldi. Görüntülərimiz üzərində də əgər istəyirsiniz, tamaşaçılarımıza bəzi məlumatlar verək. Burada görüntülərimizdə bəzi proseslər var. Birinci bizim görüntümüz var idi, apnoyanın necə baş verməsi, amma burada bu görüntüdə mən görürəm ki, burada müalicə ilə bağlı, yəni maska artıq bax, bu həmin maskalarla bağlı olan. Maska taxılıb buruna və gördüyümüz kimi burada tənəffüs yolları tam açıqdır. İnsan yatır, arxa üstə də yatsa da, yəni söz gəlmişkən arxa üstə yatmaq ən təhlükəli pozisiyadır. Bunu da biz əvvəl qəbul etməmişik. Yəni bunu da mən tövsiyə edə bilərəm hörmətli tamaşaçılarımıza ki, arxa üstə yatmasınlar. Sağ-sol tərəfdə yatsınlar. Yəni xoruldayan insanlar? Yox, hər hansı bir insan. Çünki arxa üstə biz yatanda biraz əzələ tonusu boşalır hamımızda, dil qatlanır, dil kökü arxaya yönəldilir, yumşaq toxumaları arxaya düşür, tənəffüs yolları daralır. Amma sağ-sol tərəfdə nisbətən bunun qarşısını almaq olar. Amma burada biz görüntüdə görürük ki, həmən bu maskalar ki, burada biz göstərdiyimiz maskalardan biri buruna taxılır və gecə ərzində insan rahat yatır. Maska vasitəsilə tənəffüs yollara təmizlənmiş, oksigenlə zənginləşmiş hava verilir, tənəffüs yolları açıq qalır, beyin rahat yatır və müalicə olunur. Və bu problemlə yanaşı olaraq bir də çox maraq doğurduğu məsələyə toxunmaq istəyirəm, artıq bədən çəkisi. Yəni biz deyirik hamımıza, biz həkimlərik, yəni qəbulda olan pasiyentlərə deyirik, arıqlamaq lazımdır, idmanla məşğul olmaq lazımdır. Amma yuxu apnoya olan insanlar pəhrizi də saxlayırlar, idmanla da məşğul olur, arıqlaya bilmirlər və kökəlirlər əksinə. Nəyə görə? Çünki bunun mexanizması var. Faktiki olaraq beyin dəfələrlə 150 dəfə, 200 dəfə yuxuda oyanırsa, bu insanlarda dərin yuxu yoxdur. Amma belə tədqiqatlar göstərir ki, dərin yuxuda somatotrop hormonu ifraz olunur beyində və məhz o hormon piyləri əridir bədəndə. O hormon olmayanda da təbiidir ki, insan başlayır kökəlməyə. Ona görə bax belə bir müalicənin bədən çəkisinin azalmasına da çox böyük köməklik edə bilər. Bu baxımdan endokrinoloqları biz dəvət edirik.
əməkdaşlığa, artıq bədən çəkisi, piylənmədən əziyyət çəkən insanları, metabolik sindromu, şəkərli diabet insanları göndərə bilərlər. Yəni yuxu apnoe əslində belə başa düşürəm çox ciddi bir problemdir. Əslində apnoe boğulma deməkdir. Boğulma. Doğrudan da xəstələr gecə boğulurlar. Bəzən yuxu laboratoriyasına xəstələri göndərəndə nəticə ilə gəlirlər. Gecə deməli qanın oksigenlə doyumluluğu hətta 60%-ə qədər düşə bilər. Yəni xəstə əgər həmin anda beyin oyanmalıdır, çünki qanda karbon qazının miqdarı artır və xəstə oyanır, amma özü də başa düşmür ki, o oyandı, dərin bir ah çəkmək üçün, nəfəs almaq üçün oyanır. Əgər xəstə çox bərk yatıbsa, misal üçün alkoqol da alıbsa ki, oyanması çətindir, əlbəttə ki, gecə doğrudan da boğularaq həyatını sona verə bilər. Doğrudan da qəfil ölümlərin səbəblərinin bir hissəsi də yuxu apnoesidir. Bu göstərilən aparatlar görüntüdə də var. Deməli, burundan nəfəs alanda müsbət təzyiq yaradır yuxarı tənəffüs yollarında. Bunun üçün əlbəttə ki, burun tənəffüs yolu açıq olmalıdır. Düzdür, çox ağır hallarda yuxu laboratoriyası nəticəsindən də görünür. Orada bəzi rəqəmlər var, 20-dən yuxarı olanda. Bu, əlbəttə ki, sadəcə xoruldama deyil, burada mütləq bu aparatlardan istifadə eləmək lazımdır insan həyatını qorumaq üçün. Amma əgər qarışıq bir formadırsa və yaxud yüngül xoruldamadısa, onda xəstəyə əvvəl bir burun əməliyyatı keçirtmək lazımdır. Əgər çəpər əyilirsə, onu götürmək lazımdır. Uşaqlarda adenoidlər belə bir hal yarada bilər. Burun ətlərinin böyüklüyüdürsə, bizdə bu saat radiofrekans adlanan bir aparatlar var. Burun ətlərini kiçiltmək üçün cərrahiyyə deyil, belə mini müdaxilə kimi hesab olunur. Onlardan tonzillər böyükdürsə, yumşaq damaq çox sallanıbsa və ətlidirsə, orada deməli xüsusi bir cərrahi müdaxilə həyata keçirilir. Amma əlbəttə ki, yuxu laboratoriyasından kontakt saxlayır. Çox maraqlıdır. Bax, dediyiniz problemlər olanda, təbii ki, uşaqlarda, gənclərdə xoruldama olur. Ancaq nədənsə bu xoruldama problemi əsasən yaşlı insanlarda daha çox rast gəlinir. Bu nə ilə əlaqədar ola bilər? Sadəcə yaşla əlaqədardır, yoxsa nə baş verir? Yaşlı insanların orqanizmində nə baş verir? Yaşla əlaqədar bir də əzələ tonusunda boşalma baş verir ki, artıq burunla deyil, burundan aşağı olan tənəffüs yollarında yuxu vaxtı daha tez qapanma meydana çıxa bilər. O yüzden onlarda daha çox bu baş verir. Eyni zamanda da tədqiqatlar göstərə bilər ki, bu genetik bir vəziyyətdir, xəstəlik kimi qiymətləndirir. Çünki xoruldayan insanların valideynlərdə də bu var, uşaqlarda da olacaq. Türkiyənin Uyku Dərnəyinin başqanı deyir ki, yəni insan çocuq bu xəstəliklə dünyaya göz açır. Amma bu xəstəliyin baş verməsi xüsusi bir amillərlə bağlıdır. Təbii ki, yaş artdıqca əzələ tonusu Aybəniz xanım qeyd etdiyi kimi, amma eyni zamanda əzələdə struktur zolaların olmaması, yəni genetik olaraq, yəni bu insanlarda o zəiflik var. Və bu baxımdan, yəni 40 yaşından sonra çox düz qeyd eləmişsiniz, 50 yaşından sonra, amma bizim Azərbaycan millətin arasında daha gənc yaşlarda biz buna rast gəlirik və bunun da səbəbi getdikcə cavanlaşır bu cavanlaşır. Biz bunu nədə görürük? Yəni bizim aşağı hərəkəti həyat tərzi ilə bağlı eləyirik. Eyni zamanda çox gözəl dadlı mətbəximizi nəzərə almaq lazımdır. Kaloriyalar çoxdur. Ona görə bizim cavan yaşlı qruplarda da artıq bədən çəkisi insanlar çoxdur. Və bu baxımdan bu xəstəliyə meyil, bu xəstəliyin faizi belə deyək ki, yəni rast gəlinməsi bizdə artmaqdadır. Və belə deyək, yuxu apnoe haqqında danışdıq və yuxu apnoe nəticəsində gecələr insanlar yuxudan doymaya bilirlər və bunun nəticəsində gündəlik həyatlarında hansı fəsadlar ola bilər insanların? Türkçə belə bir deyim var, zarafatla söyləyirlər ki, xoruldayan kişi həm eşindən, həm işindən olur. Eşindən, həyat yoldaşından, bayaq Yusif bəy qeyd elədi, boşanma hallarını və s. nəzərə aldı, göstərdi. İşindən əlbəttə ki, gecə əgər normal yuxu yatmayıbsa, yatağında 8 saat ola bilər, amma əslində yuxu testinin nəticəsi göstərir ki, o bəlkə də cəmi 3 saat normal yatıbdır. Əlbəttə ki, işində diqqətsizlik olur. Xüsusən sükan arxasında yuxulama baş verə bilər ki, bu da çox ağır yol qəza hadisələrinə gətirib çıxarda bilər.
sürücülər üçün, pilotlar üçün, ümumiyyətlə diqqət tələb edən bütün işlər üçün çox vacibdir gecə yuxusu. Ona görə də əgər belə bir şey gün ərzində müşahidə eləyirsinizsə, yuxulama, mürgüləmə, televiziya qarşısında, günorta yeməyindən sonra işinizdə diqqətsizlik əgər müşahidə eləyirsinizsə, yaxınlarınızdan soruşun. Bayaq Yusif bəy söylədiyi kimi, xoruldama və gecə boğulmalarını yaxınları daha yaxşı bilir və birbaşa yuxu laboratoriyasına müraciət eləsinlər. Və belə deyək, müalicələr neçə müddət aparılır? Qısa müalicələr olur, yoxsa uzun müddətli tələb olunur müalicə? Digər xroniki xəstələr kimi, yəni əvvəllər deyirdilər uzun müddətli, ömürlük və s. Amma artıq öz təcrübəmiz də var. Mən fürsətdən istifadə edərək məlumat da vermək istəyirəm ki, Azərbaycanda ilk olaraq mərkəzi klinikada yuxu mərkəzi açılıb 2010-cu ildə və artıq 3 ilə yaxın bizim təcrübəmiz var. Biz görürük ki, ağır dərəcəli apnoe ilə müraciət edən xəstələr müalicədən 1 ildən sonra yüngül dərəcəli formaya keçə bilirlər və o zaman bu müalicəyə o qədər də ehtiyac olmur. Bununla yanaşı olaraq, əgər cərrah əməliyyata ehtiyac varsa, əməliyyatla yanaşı bu müalicənin aparılması 1 il, il yarım, 2 ilə qədər, yəni müalicənin aparılmasında çox gözəl nəticələri verə bilər. Amma xarici dövlətlərdə, Türkiyədə, bu yaxınlarda da mən oldum, Qazi Universitetində, orada misal üçün qəbula ildə bir dəfə gəlirlər. Bir pasiyent gəlmişdi, 2001-ci ildə müalicə aparılır, bir hardasa 70 yaşına yaxın öz həyat yoldaşı ilə gəlib, çox gümrah, çox özünü gözəl hiss eləyir və mən soruşdum ki, siz 11 ildir, 12 ildir bu müalicəni aparırsınız deyə özümü çox rahat hiss eləyirəm. Bizim təcrübəmiz göstərir ki, ola bilər ki, 1 il, 2 il ərzində aparılan müalicələr də çox gözəl effekt versin və sonraki etaplarda həyat tərzi sağlam olsa, həkimlərin, yəni məsləhətlərinə riayət etsələr insanlarımız, pasiyentlərimiz, belə müalicələrə o qədər də ehtiyac olmayacaq. Doğrudan da gecələr insan normal yatmasa, təbii ki, onun normal həyat fəaliyyətinə çox böyük mənfi təsir göstərə bilər. Ona görə əziz tamaşaçılarımız, əgər gecələr problemləriniz olur, xoruldama problemi, apnoe, yəni boğulma problemi, mərkəzi klinikaya müraciət edə bilərsiniz. Çünki mərkəzi klinika 31 may tarixinədək Azərbaycanda unikal yuxu testinə 50% güzəşt elan edir və siz də bu, belə deyək, güzəştdən yararlanın. Bu problemdən, belə deyək, bir dəfəmlik azad olun. Çünki doğrudan gecələr xoruldamaq həm insanın özünə böyük təsir ola bilər, mənfi təsiri təbii ki, həm də ki, ətrafındakılara və bunu etməmək üçün təbii ki, bu xəstəlikdən yalnız müalicə olunmaq lazımdır və efirimiz, belə deyək, buraxılışımız sonlara doğru gedir. Buyurun. Mən bir məsələyə də bayaqlar Aybəniz xanım qeyd etdi, mən onu mütləq demək istəyirdim. Bu sindromun simptomları var. Yəni yuxuculuq, gündüz türklər deyirlər aşırım uyku halı və bunun da belə deyək, ictimai əhəmiyyətli bir mənfi amillər də ola bilər. Yəni sükanın arxasında yuxuya getməsi. Təəssüflər olsun ki, biz hər gün demək olar ki, kütləvi informasiya vasitələrimizdə görürük, oxuyuruq ki, dövlət yol polisi tərəfindən verilən məlumatlara hər gün demək olar ki, çox ciddi yol qəza hadisələri baş verir. Respublika yollarında, digər ölkələrində. 2 gün öncə yadınızdadırsa, Belgiyada, Antwerpen şəhərində avtobus ciddi qəzaya uğradı. Uşaqlar orada öldülər, neçə nəfər və orada konkret olaraq göstərildi ki, səbəbi, yəni sükanın arxasında sürücünün yatmasıdır. Təbii ki, biz həkimlər bunu qiymətləndiririk bir mənada ki, yuxu apnoe idi. Bəzi ölkələrində Almaniyada sürücülük vəsiqəsi, yəni avtobusu, sərnişin daşıyan nəqliyyat vasitələri idarə edənlərə mütləq yuxu testini keçirdirlər. Ona görə mən bu sahəni də, bu nöqteyi nəzərindən də dəvət eləmək istəyirdim əməkdaşlara. Çox gözəl, təşəkkür edirəm studiyamıza gəldiyiniz üçün. Əziz tamaşaçılarımız, biz xorultu və apnoe problemləri haqqında danışdıq. Studiyamızın qonaqları isə Mərkəzi Klinika Qulaq, Burun, Boğaz şöbəsinin müdürü, otolaringoloq doktor Aybəniz İbrahimova və Mərkəzi Klinika Yuxu Mərkəzinin müdürü, tibb elmləri doktoru professor Yusif Nağıyeva idi. Mən sizinlə yenidən görüşmək ümidi ilə sağollaşıram. Sağ olun, sağlıqla qalın.